Birləşmiş Ərəb Əmirlikləri Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləyib. Laçın Xankəndi yolu ətrafında baş verən hadisələrə dair Birləşmiş Millətlər Təşkilatında mətbuat bəyanatı ilə bağlı Birləşmiş Ərəb Əmirliklərinin nümayiş etdirdiyi mövqe bu dəstəyin bariz sübutudur. Bunu Abu Dhabi şəhərində jurnalistlərə açıqlamasında Abu Dhabi Universitetinin müəllimi Şəhrizad Süleyman deyib. Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında əlaqələr uzun illərə dayanır. Çünki Birləşmiş Ərəb Əmirlikləri Azərbaycanın müstəqilliyini ilk tanıyan ölkələrdən biridir. Əsası Ulu Öndər Heydər Əliyev cənabları və mərhum prezident Şeyx Zayed Əl-Nəhəyyan tərəfindən qoyulan bu əlaqələr indi də böyük uğurla davam etdirilir. Azərbaycan dövlət başçısı İlham Əliyev cənabları və Birləşmiş Ərəb Əmirliklərinin dövlət başçısı Şeyx Məhəmməd bin Zayed Əl-Nəhəyyan tərəfindən çox böyük uğurlu siyasət həyatı keçirilir. Onu qeyd edim ki, Azərbaycana ümumiyyətlə Ərəb dünyasında çox böyük rəğbət var, çox böyük maraq var. Azərbaycanın haqq səsi hər zaman dəstəklənir. Azərbaycana iri yatırımlı layihələr qoyulur. Bu yaxınlarda, dekabr ayında Birləşmiş Millətlər Təşkilatında Laçın dəhlizi ilə əlaqədar olaraq qaldırılan Azərbaycana qarşı nahaq məsələdə Birləşmiş Ərəb Əmirlikləri öz dəstəyini çox böyük şəkildə göstərdi. Birləşmiş Ərəb Əmirliklərinin nümayəndəsi qətiyyətli çıxışı və bu dövlətin qətiyyətli mövqeyi Azərbaycana öz dəstəyini bir daha göstərdi. Onu da qeyd edeyim ki, istər ictimai, istər mədəni, istər ticari, istər iqtisadi əlaqələrdə Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında çox böyük əlaqələr mövcuddur. Bunun ən bariz nümunəsi kimi turizm sahəsində göstərmək olar. Demək olar ki, Birləşmiş Ərəb Əmirliklərinin elə bir vətəndaşı tapılmaz ki, bizim ölkəyə səfər etməsin və bizim ölkəni hədsiz dərəcədə sevməsinlər. Şəhrizad Süleyman bundan başqa Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında mövcud olan siyasi, iqtisadi, enerji və humanitar əlaqələrdən də danışıb. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Abu Dhabidə keçirilən davamlılıq həftəsində iştirak etmək üçün Birləşmiş Ərəb Əmirlikləri prezidentinin dəvəti ilə yanvar ayının 15-də Abu Dhabiyə işgüzar səfərə gəlib. Səfər çərçivəsində Azərbaycan prezidenti ilə Birləşmiş Ərəb Əmirlikləri prezidenti arasında iki tərəfli görüş keçirilib. Strateji əməkdaşlıq məsələləri müzakirə edilib.